Rusiya-Ukrayna müharibəsində vəziyyət Avdievka rayonunda dalana dirənib. Ukrayna tərəfinin məlumatına görə Rusiyanın ağır itkiləri var, amma rayona daxil ola bilmir. Canlı cəbhəsi də gərğindir. İndi Ukrayna paytaxtına bağlanırıq. Təfərrüatları xüsusi müxbirimiz Amal Əlşarlı bizə çatdıracaq. Salam Amal, daha ətraflı səndən eşidək. Dilara Səlim, axşamınız xeyir. Doğru də isbələ Avdiivka həqiqətən də vəziyyətin dalana dirəndiyi nöqtədədir. Rus ordusunun Avdiivka uğrunda demək olar hər gün yüzlərlə döyüşçüsü ölür və ya döyüş qabiliyyətini itirir. Komandanlıq bildirir ki, bu gün Donbaslar Rusiyaya aid daha 7 ədəd tank vuruldu. Avdievqa rayonu artıq prinsip məsələsidir faktiki olaraq. Aylardır gedən döyüşlər nəticəsində belə bir rayon qalmayıb, sadəcə xəritə üzərində var və sadəcə məsələ strateji Biraz daha psixoloji prinsipiylik məsələsidir. Rayon Ukrayna ordusunun nəzarəti altındadır. Şimaldan Avdivkaya gələn yollarda e, strateji postlar və məntəqələr uğrunda döyüşlər davam edir ki, təkçi Avdivka istiqamətində yox, Kupiansk, Liman, Bakhmut və Marinka ətrafında da aktiv döyüşlər gedir.